bilərdi, qırmızı kart ola bilərdi. Növbəti mərhələdə komandan bu səviyyədə çıxılmaq üçün transferlər nəzərdə tutulur, zaman qırmızı onun bir qarşı kombali söhbətini söyləyəm. Mən qeyd etmişdim, bir oyuncu atışında, hücumçu. Ümumiyyətlə ki, yaxında bir oyuncu da var. Qəbələyin kimi güclü komandan keçəndən sonra söyləmək olarım ki, artıq Qəbələ üçün playoffdakı yani, çəkinəcəyi bir rəqib yoxdur. Artıq istənilən rəqibə qarşı oynamaq olar. Xeyr, qətiyyən bunu demək olmaz. Çünki playoffa çatmış komandalar hər halda öz güclərini göstərir bu səhəyə çatırlar. Mən əksinə deyərdim ki, playoffda bundan asan olmayacaq. Ona görə komanda Mən bu fürsətdən istifadə edir. Birinci növbədə jurnalistlərə minnətdarlıq edirəm ki, həqiqətən çox böyük iş gördülər. Bütün azarkeşlərə real şəkildə bildirdik. Birinci jurnalistlərə minnətdarlıq edirəm. Bugün qələbədə mən deyərdim ki, azarkeşlərin rolu çox böyük. Həqiqətən də bugün 12-ci, 13-cü bizim tərəfdən var. Ona onlara çox sağ olun. Əlbəttə keçən mövsüm komanda Avropada uğurlu nəticə göstərsə də çempionatda ümidləri doğrultmaq üçün bu dəfə necə düşünürsünüz ki, artıq Qəbələ Qarabağın hegemonluğuna son verə bilər? Fikrimcə bu ilki bizim heyətimiz keçən ilkinə nisbətən güclüdür. Ən azından daha yaxşı nəticə göstərməyə borcludur. Bizim komandamız Qarabağ çox güclü rəqibdir. Çətin olacaq, amma əlimizdən gələn Bəli, bu bizim ən böyük problemimizdir. Mən deyərdim, Azərbaycan futbolunda çatışma cəhətdir, yerli futbolçuların kifayətində olmaması. Bizim akademiyada bu yolda çox işlər görür və çalışacaq ki, öz yerli oyuncularımıza Əlbəttə Fransa'dakı oyundan sonra da gələmişdik, komanda mərhələni keçsə bunu Zahid Hüseynov əsəldik. Düşünürüm ki, yəni komandanın belə deyə də daha motivasiya olmasında bu amilin də rolu olur. Çox, əlbəttə. İlk oyunda da biz bunu qeyd etmişdik. Bayaq futbolçularla görüşəndə onlara minnətdarlığımı bildirdim. Həqiqətən də bu futbolçular nə qədər qələbə üçün oynayırlarsa, özləri üçün oynayırlarsa, bir o qədər də cavab üçün oynayırlar. Ona görə çox böyük. Təşəkkür edirəm.